Bir zamanlar mən televiziyada işləyəndə, eləyin də çalışanda biz hər zaman bu xəstə insanları çəkirdik. Onlara cəmiyyətdən yardım və dəstək gözləyirdik və onlara müəyyən qədər yardım etməyə çalışırdıq əlimizdə olan media ilə. Bu günlərin bir zaman keçəndən sonra üstdən mən heç zaman bilə bilməzdim ki, bir gün mən də öz anamla bağlı çıxış edəcəm. 4 ay bundan öncə anam qanında olan problemlə, yəni mieloma xəstəliyindən əziyyət çəkməyə başladı. Biz bunu biraz gec bildik. Gətirdik müəyyən yerlərə, xəstəxanalara və yanlış müalicələr oldu müəyyən qədər. Ondan sonra dəqiq diaqnoz qoyulandan sonra qan üstündə yatdı. Və müəyyən zaman keçib üstündən hər dəfə biz qan, trombosit vurdururuq, amma bu ximiyaların da təsiri o qədər də yoxdur. Sözün açığı, belə desək, Azərbaycandakı olan səhiyyə sisteminə bir növ güvənsizliyim var, yəni güvənmirəm. Həm güvənmirəm, həm də maddi texniki baza deyək, səhiyyəmizin texniki bazası, dərman preparatlarının çalışmamazlığı var və tam olaraq müalicəsi anamın getmir. Buna görə də mən 4 aydan sonra zaman-zaman belə deyək, televiziyalarda baxanda, elə özüm də çəkəndə, bəzən çəkəndə Azərbaycanlı iş adamı, Parmalı Şirkətlər Qrupunun rəhbəri Mübariz müəllimin insanlara kömək elədiyini gördüm. Artıq belə deyək, o son dirənişdir də bizdə, yəni artıq dirənmiş vəziyyətdəyik və son olaraq, yəni buna qədər özümüz çalışdıq mücadilə aparaq, nələr isə özümüz etməyə çalışdıq. Amma bu gün artıq mən məcburam, məcburiyyət zorunda qalmışam ki, Palmari Şirkətlər Qrupunun rəhbəri Mübariz bəydən xahiş eləyəm ki, o həqiqətən də vətənsevər insandır, xeyirxah insandır və bir neçə insanların müalicəsini elətdiribdir. Bunu mən əyani şəkildə belə video materiallardan da görürəm. Və əgər məqbul bilərsə, əgər bu videonu görərsə və yaxud da bu videona çatarsa, ona xahiş edirəm ki, mənim anama kömək eləsin, onun müalicəsini Türkiyədə davam etdirməsi üçün yardım eləsin. Və məsələn qalsa, bir qədər də çox ümidliyəm. Yəni, belə desək, Türkiyədə deyəndə, Türkiyədə müalicə olunmaq deyəndə, bəlkə də Azərbaycan səhiyyəsinin indiki vəziyyətini, indiki durumunu göz önünə alıb mən bunları deyirəm. Və bu 4 ay müddətində çox belə şeylərdən, belə necə deyimiz, enişli, yoxuşlu vəziyyətlərdən keçdik. Zaman-zaman bəlkə də mən səhiyyədən, Azərbaycan səhiyyəsindən gözləmək istədiyimi almaq üçün mücadilələr apardım. Bəzən bunu demagog kimi qəbul elədilər, bəzən başqa yerə yozdular, bəzən mənə hətta anamın burada müalicə olunmağınla, yəni anam burada müalicə olunur, sən susmasan, anana bir şey eləyərik kimi bir işarə verirdilər. Yəni bir, belə deyək, göstəriş kimi başa düşürdüm. Amma mən yenə də mübarizəmi davam elətdirdim, mən istədiyimi almaq istədim, amma gördüm ki, yox, bu ölkədə səhiyyə, Azərbaycan səhiyyəsi sıfırın altındadır. Sıfırın altında görə də mən artıq güvənimi itirmişəm bu səhiyyə. Ona görə də mən çox danışmaq istəmirəm. Mübariz Məsumovdan xahiş edirəm ki, bu məsələyə kömək eləsin, anamın müalicəsini Türkiyədə davam etdirməsi üçün bizim ailəyə dəstək olsun və həm də media, Azərbaycanda yerləşən media orqanlarından xahiş edirəm ki, bir jurnalist kimi xahiş edirəm ki, bu məsələyə bir yana qalmasınlar. Bəlkə bu video Mübariz Məsumova ulaşar, o bizə kömək edir. İzlədiyinizə görə hamınıza təşəkkür edirəm, sağ olun. Ümid edirik ki, hər şey yaxşı olacaq.